Bax, belə feillər verilir. Deyir ki, bunlar hansı sxemlər olur? Bunların hər birinə iki fərqli sxem qura bilirəm. Baxın, bir var biləm ki, mən onu gözlədim. Nə etdim? Nə etdim? Keçmiş zaman xəbər şəkli. Düzdür? Ayrılır. Gözləm, gözləmək. Dil burada var, görürsünüz? Burada da var. Qrammatik, mı. Mən sənə demişdim, sualda olan şəkilçilər burada da varsa, bunlar qrammatikdir. Bax, bunun sxemi oldu. Kök, leksik, qrammatik. Bir də deyirəm ki, onu orada gözlədim. Nə edim? Gözlədim, baxın. Nə edim? İkinci versiyaya baxın. Burada ayrılanda gözlədim, nə edim? Göz kök, lə yenə leksik. Gözləməkdən gözlətmək. Bayaq tır dedim, şəkilçi, həmin odur. Bu da şəxs şəkilçisi. Bunun sxemi olacaq kök, leksik, qrammatik. Sxemlərin fərqini görürüz. Amma gözlədim nə edim? Olur əmr şəkli. Əgər sual versə xəbər şəkli, sualda yazmalıdır. Ya xəbər, ya əmr. Hansını yazsa cavabı odur. Və yaxud da belə bir söz var. Döşəkçəni. Döşəkçəni. Və yaxud da yazın. Deyirəm ki, yerdəki döşəkçəni mənə ver. Döşəməkdən döşək. Döşəkçə. Yerdəki döşəkçəni istəyirsə, bu təsirli haldır. Nəyi sualına cavab verir? Bir də deyirəm ki, demək, sxem görürüz, kök 2 leksik, 1 qrammatik. Bir də deyirəm ki, sənin döşəkçəni, sənin, deyə bilərəm da. Deməli, döşək, döşəkçə yerində 2 leksik qalır. Sənin döşəkçən olanda n olur mənsubiyyət, i olur təsirlik. Təsirlik i üstü 4, n üstü 4 ikisi də var axı. Burada deməli, həm kök 2 leksik 1 qrammatik, həm kök 2 leksik 2 qrammatik olur. Və yaxud da yazım. Bir var mənim yazım, yazdığım yazı. Yazmaqdan yazı, m qrammatik. Mənim yazım, mənsubiyyət. Bir də deyirəm ki, baxın. Mənim yazım yaz fəsli. Yaz, mənsubiyyət. Bir də deyirəm ki, mən yazım. Nə edim yazım? Burada yazdım. Bunların sxemi eyni olsa da, burada mən yazımdır şəxs şəkilsi. Burada mənim yazımdır. Burada mənsubiyyətdir. Amma iki dənə fərqli sxem var. Bir də axırıncı, bunların üçündə də eynidir. Bir var deyirəm ki, mən gəlim, sən gəl, o gəlsin, biz gələk. Bu oldu əmr şəkli. Əmr olanda gəl, ək. Əmrin özü xüsusi şəkilçisi yoxdur, axı şəxsdir. Yox, indi bir də deyirəm ki, arzu şəklindən.